Daxilişlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi sosial şəbəkələrdə onlayn yolla satışı ilə məşğul olanların aşkar edilərək məsuliyyətə cəlb olunması istiqamətində növbəti dəfə geniş miqyaslı əməliyyatlar keçirib. Əməliyyatlar haqqında da ətraflı sıradakı video materialda. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin geniş miqyaslı əməliyyatı zamanı paytaxt sakini əvvəllər məhkum olunmuş Abdul Çopurov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 12 kilogramdan artıq heroin, 4 kilogram 70 gram şuşa adlanan psixotrop maddə metamfetamin aşkar edilib. Daha bir əməliyyat zamanı psixotrop tərkibli satışı qadağan olunan həblərin satışı ilə məşğul olan paytaxt sakini Anar Məmmədov saxlanılıb. Onun üzərindən 10 tramadol, 10 prebagalin, 9 metadon həbi, mənzilindən isə 680 metadon, 20 pregabalin, 80 tramadol, 40 ekstazi həbi, 200 qrama yaxın mefedron aşkar edilib. Yasamal rayonunda isə paytaxt sakinləri Aleksandr Nagorni və Sərxan Daşdəmirli saxlanılıblar. Onların üzərlərindən və yaşadıqları evlərdən ümumilikdə 42 qrama yaxın metamfetamin, bonzai, həmçinin 1295 pregabalin və ekstazi həbi aşkar edilib. Baş İdarənin Nəsimi rayonunda keçirdiyi əməliyyatlar zamanı əvvəllər dəfələrlə məhkum olunmuş Vadim Şəfiyev və Mərahim Şahbazov saxlanılıblar. Onlardan ümumilikdə 12 kilogramdan artıq, o cümlədən 8 kilogram 90 qram heroin, 2 kilogram 725 qram tiryək, 1 kilogram 375 qram marixuana aşkar edilib. Sabunçu rayonunda həyata keçirilən sonuncu əməliyyat zamanı isə vətəndaş Raib Hüseynov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 400 qrama yaxın kokain, metamfetamin, bonzai, marixuana, eləcə də ümumilikdə 878 qram ekstazi, pregabalin, metadon həbləri aşkar edilib. Əməliyyatlar zamanı ümumilikdə 30 kilogramdan artıq narkotik maddə, o cümlədən 4778 psixotrop tərkibli ekstazi, pregabalin, metadon və tramadol həbi aşkar olunaraq qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.